Əziz Azərbaycan Türk milləti və sevgili Arazın yüz müxatəbləri, başqa bir həftənin analizi proqramında sizləri xoş gördük. Bugün danışmaq istədiyimiz məsələ gündəmin ən önəmli məsələsi olan İranın Milli Məclisinə, Məclis Şura İslamiyə daha doğrusu, İslami Şura Məclisinə və İranın qurucu dini lideri Ayətullah Xümeyninin qəbrinə olan terror saldırılarının məsələsidir ki, istəyirik bu məsələni danışaq və bizim nəzərimizdən bunu biraz analiz eləyək. Təbiətən, hər şeydən öncə bunu demək lazımdır ki, biz Araz News TV ekibi olaraq, Araz News quruhu olaraq və habelə Azərbaycan Milli Dirəniş Təşkilatı olaraq hər türlü, hər cür terror eyləmini, terror işini, terror fəaliyyətini qınayırıq. Bu, harda olur olsun, hangi ölkədə olur olsun, hangi terror örgütü tərəfindən, terror sazmanı tərəfindən olur olsun, biz bunu qınayırıq, şiddətlə bunu məhkum eləyirik. Çünki bu, insanlığa qarşı bir şeydir, insanlığa qarşı bir feildir və sonuçda, nəticədə orada günahsız insanlar ölürlər. Dediyim kimi, bu istər Türkiyədə olsun, istər İranda olsun, Əraqda, Avropada, Amerikada, dünyanın hər yerində olursa olsun, terror eyləmi bizim nəzərimizdə məhkumdur və təqbih olunmalıdır. Amma bu məsələyə gəlincə, bildiyiniz üzərə, bu terror saldırısında, daha doğrusu terror saldırılarında ondan çox insan həyatını itirdi. Və 40-a yaxın, 40-ın üstündə insan yaralandı. Öncəliklə, bu həyatını itirənlərin ailələrinə başsağlığı diləyirik. Və bu yaralanan insanlara da Allahdan səhhət və şəfa diləyirik. Amma bu terror eylemlərinin, terror fəaliyyətlərinin, əməliyyatların özünə gəlincə, maalesef, İnternet dünyasında da, məcazi dünyasında da çox danışılan və çox tartışılan bir məsələ olaraq bu eyləm, yəni mütəəssifanə çox şübhəli bir eyləm kimin görsənir. Əvvəlin məsələ ki, burada bu şübhələri oyandırır, budur ki, İranın məclisi Beyt-i rəhbərisində olduğu kimin, məclisin özündə olduğu kimin və ayrı Tehrandakı həssas orqanlarda olduğu kimin şiddətlə hifazəti tədbirlər var, əmniyyəti tədbirlər var və şiddətlə qorunur. İranın məclisinə gedib görənlər, məxsusən bunlar ki deyirlər, bunlar qonaq qapısından, ziyarət qapısından içəri giriblər. Gedib görənlər bilirlər ki, elə bu qonaqların və ziyarətçi qapısının hətta əqəl 3-4 mərhələ əmniyyəti tədbirləri var, X-ray cihazları var, xaric mərhələlərdə 1-2 mərhələdə Niru İntizaminin, polisin kontrolları var, içəri mərhələdə və məxsusən o binanın girişində Sipahın Nirularının kontrolu var və gedib görənlər, eyni şahidlər deyirlər ki, oraya bir bəstə siqar, bir dənə fəndək belə götürmək çox çətindir və haradasa imkansızdır. Çünki 3-4 dəfə X-raydan geçirsiniz, sizi axtarırlar və xəbərnigarlar, jurnalistlər belə ancaq qələm kağız apara bilirlər, başqa bir şey apara bilmirlər içəriyə. İndi sual buradadır ki, 4 nəfər terrorist ki, hər birinin bir dənə Klaşinkov əsləhəsi var imiş, 4-5 xişab gülləsi var imiş, hər birində narincəklər var imiş və bunların eyni zamanda cilqə inficariləri var imiş. Bunlar bu məsirdən necə girdilər bu məclisin binasının içinə? Bu vaqəən bir dənə çox fovqladə sual vərəngiz bir məsələdir ki, bu müddətdə ki, bu eyləmdən sonra biz çox sayda İranda və Tehranda bu məclisə gedib gələnləri, oranı tanıyıb bilənlərlə biz danışmışıq. Yəni, əmələn bu mümkün kimin görünmür. Yəni, burada, bu şəraitdə və bu vəziyyətdə nə yazıq ki, iki ehtimal nəzərə gəlir. Bir, bu ki, bu terroristi əməliyyat elə İranın öz əmniyyəti güclərinin tərəfindən və ya əmniyyət güclərinin içində bəlli bir məhvillər, bəlli bir cərəyanların içindən tərrahlıq və əməliyyatı olmuş olurlar. Və ya ikinci ehtimal bu ki, bu terroristlərin məclisin içində, İranın əmniyyət güclərinin içində
həmdəstləri və işbirlikçiləri ola ki, onlara müsaadə eləyələr bu şəkildə, fovqulada silahlı bir vəziyyətdə, bir dənə silah, xəşab, narincək, cilikqə inficari ilə bunlar binanın içinə girə bilsinlər. Hər halda olay çox təzə olduğu üçün bu hələ çox da bəlli deyil ki, indi bunlar nə cür giriblər, yəni fənni nəzərdən bu nə cür mümkün olub və ihtimalı da çoxdur ki, elə heç bəlli olmaya, çünki İranda bildiyiniz kimi bu məsələlər şiddətlə üstü örtünər və bağlanar və qoymazlar ki, xəbərlər eşiyə çıxsın. Ona görə yəni bu nə qədər aydınlaşacaq, nə qədər bəlli olacaq onu görəcəyik. Amma ehtimalı da var ki, yaxın zamanda iş bəlli olmasın və bunun üstünü örtsünlər. Burada ikinci bir məsələ ki var, o da budur ki, bir dənə bir vaqiyyət var, o da budur ki, məntəqədəki, bölgədəki terror təşkilatları istər DAEŞ olsun, istər PKK olsun, istər PEJAK olsun və ya digər terror təşkilatları əslində bunlar hamısı amillər və möhrələrdilər ki, məntəqənin və dünyanın böyük güclərinin tərəfindən necə deyirlər, qurulurlar və istifadə olunurlar. İndi görünən odur ki, DAEŞ örgütü bu terroristi əməliyyatı məsuliyyətini öhdəsini alıb, İran da Ərəbistanı məhkum eləyib, Ərəbistanı məsul tutub, deyib ki, bu əməliyyatda biz Ərəbistanı məhkum görürük. Yəni, elə görünənlərin hamısını düz saysaq belə, desək ki, bəli, bu əməliyyatı DAEŞ eləyib, DAEŞ-i də İranın dediyinə görə Ərəbistan təhrik eləyib. Bunların hamısını düz saysaq belə, behtərin şəraitdə, ən yaxşı şəraitdə bu deməkdir ki, Əraqda, Suriyədə və ilə Tehranda bu hadisədə, Türkiyədə günahsız insanlar bu dövlətlərin öz aralarındakı qudurət cənginə, güc cənginin, güc savaşının qurbanisi olurlar. Yəni, indi Tehranda ölənlər hamısı orada məsələ gördüyümüz qədəri ilə biri şəhrdarının çəmən suluyanıymış, bələdiyyənin. Bilməm, normal polis məmurlarıymış, normal məclisə gələn ziyarətçilər və ya Xumeyninin qəbrində eyni şəkildə. Yəni, Tehranın, Riyazın, Vaşingtonun, Tel Avivin arasındakı güc dəngələrinin nəticəsində bölgəmizin günahsız insanları qurban gedirlər. İndi bunun arxasında dediyimiz kimi İranın əmniyyət gücləri mi var, yoxsa Ərəbistanın təhrik elədiyi DAEŞ mi var və ya DAEŞ öz başına gəlib bu işi görüb ki, o biraz çətin bir ehtimaldır. Çünki bütün şərait göstərir ki, burada çox ciddi bir istihbarati, ittilati bir əməliyyat var. Yəni, 3 dənə, 4 dənə öz başına adam gəlib İranda belə bir əməliyyatı eləyə bilməzlər. Bu fənni nəzərdən mümkün deyil. Yəni, bunun dalında çox ciddi ittilatı, istihbaratı, servislərin necə deyirlər, təhr və bərnamələri, planları var. Hər halda bu bölgəmizin, Xavərmiyanənin, İranın, Türkiyənin, Əraqın, Suriyənin və hətta elə Urupanın günahsız insanları bu güclərə qurban gedirlər və nə yazıq ki, canları fəda olur. Burada biz Azərbaycan Türk milləti olaraq, Güney Azərbaycan Türkləri olaraq, yəni bu olay bizə bir dəfə daha göstərir ki, biz vaqiən belə məsələləri çox həssas olmalıyıq, diqqətlə izləməliyik, bölgəmizdə cərəyan edən məsələləri diqqətlə izləməliyik. İndi İran dövləti bunun nəticəsində Ərəbistanla və Ərəb ölkələri ilə necə bir çəkişmənin içinə girəcək? Əsasən və ya belə deyək də, baxıb görmək lazımdır ki, bu hadisədən kim ən çox mənfəət aparır? Buradan ən çox mənfəət aparan görsənir ki, İranın Sipahi Pasdaranı və Ərəbistan dövlətidir, Riyazdır. Burada nə Türkiyə mənfəət aparır, nə bilim digər Ərəb ölkələri ki, İranla müstəqimən bu cür çatışma ilə müxalifdirlər. Məsələn, Qətərin də biz görürük Qətər muridini. Yəni, burada hər kəs zərər eləyir. İranın günahsız insanları, Tehranın günahsız insanları, Qərbi Azərbaycanın günahsız insanları, Suriyədə. Məxsusən bu İranın məclis və Xumeyninin qəbrinin qəziyyəsində
Sadəcə və sadəcə İranın sipahı pasdaranı və Riyazdır ki, mənfəət aparırlar. İndi bunların arasında bu necə olub, bunu artıq umuruq ki, zamanla müşəxxəs olsun. Amma burada bizim görməmiz gərəkən və bizim pəyamımız, mesajımız Azərbaycan Türk millətinə budur ki, bu olayları gerçekten yaxından və dərindən izləyib analiz eləməliyik. Mütəəssifanə Xavərmiyana bir qan gölünə dönübdür. Bu qan gölü getdikcə böyüyür, getdikcə bunun şiddəti çoxalır və getdikcə bu daha da acımasız və tərəhhümsüz bir hal alır. Azərbaycan Türk milləti vaqəən ayıq olmalıdır. Və məxsusən burada Azərbaycan Milli Hərəkətinin fəallarına və təşkilatlarına ciddi görev düşür, vəzifə düşür ki, bu şəraitdə otursunlar, düşünsünlər, çarə qılsınlar ki, necə millətimizi bu fəlakətlərdən və bu Xavərmiyanədə, Orta Doğuda devam edən bu qorxunc vəziyyətdən millətimizi qoruya bilərik. Öz aramızdakı ixtilafları, öz aramızdakı yersiz bəzi mübahisələri bir kənara qoyub, mənəm-mənəmlikləri özümüzə lider necə deyirlər, abası bişməkləri, mən lider olum, mən öndə olum, mənə əngəl olanları həsb eləyim. Bu tərz zehniyyətləri bir kənara qoyub, vaqən vətən və millət yolunda və millətimizin necə deyirlər, bu mənzəlabdan sahilə əminə çıxa bilməsi üçün Xavərmiyanənin bu şəraitində necə birlikdə və bərabərlikdə hərəkət eləyə bilərik? Bir-birimizə qıç atmadan, bir-birimizə əyaq dolaşdırmadan necə birlikdə fəaliyyət eləyə bilərik, buna baxmalıyıq. Mən son olaraq bir dəfə də Azərbaycan Milli Dirəniş Təşkilatı adına və Araz News adına bu terror eyləmini qınadığımızı bildirirəm, təqbih elədiyimizi, məhkum elədiyimizi bildirirəm və ölənlərə rəhmət, ailələrinə baş sağlığı, yaralılara da acil şəfa və səhhət diləyirəm Allahdan və elə buradan təkid eləyirəm ki, umuram ki, elə bu məsələ bir dərs olsun bütün Azərbaycan Milli Hərəkətinin təşkilatlarına, teyiflərinə, cərəyanlarına və fəallarına ki, bəzi ixtilafları qırağa qoyub bu dərslərdən dərs çıxarsınlar və daha da birlik və bərabərlik ruhunun içinə girsinlər. Əziz Araz News müxatəbləri, sağ və əsən qalın.